Sahibkar Qadınlar İctimai Birliyi ilinin sonuna kimi 3 böyük layihəni həyata keçirəcək. Bu layihələr qadın sahibkarlığının dəstəklənməsinə, eləcə də onun inkişafına kömək etmək məqsədi daşıyır. Həmçinin onların gələcək planlarına kömək etmək, peşə kurslarına cəlb edilməsi və texniki yardımların göstərilməsi də layihələrə həyat edəcək. Burada əsasən kənd və rayonlarda yaşayan sahibkar qadınlara dəstək nəzərdə tutulub. 18 ildir ki, fəaliyyət göstərən İctimai Birliyin hazırda Respublikanın 6 şəhər və rayonunda 7000-ə yaxın üzvü var ki, onun da 500-dən çoxu Qərb regionunda fəaliyyət göstərir. Bu illər ərzində birlik 13 ölkənin sahibkar qadınları ilə dostluq memorandumu imzalayıb. Regionlarda fəaliyyət göstərmək istəyən daha doğrusu, sahibkar qadınların sahibkarlığa cəlb olunması, yəni onların iqtisadi biliyinin artırılması, hüquqi biliklərinin artırılması, sahibkarlığın inkişafında hansı problemlər, qarşıya çıxan problemlərin inkişafına dəstək vermək nəzərdə tutulur. Biz KOBNA, Asan Xidmətinin nəzdində olan ABAD təşkilatları ilə əməkdaşlıq edirik. Onların regionlarda, eləcə də şəhərdə olan sahibkarlara dəstək verirlər və ona görə də biz onlardan sıx əməkdaşlıq edirik.